Artıq ötən ildən də başlayaraq Azərbaycan ilk dövlətlərin arasındadır ki, yəni üzv ölkələrin arasındadır ki, ortaq türk tarixi dərsliyini Azərbaycan məktəblərində tədris edir. Hələlik bu dərsliyi pilot səviyyədə tədris olunur. Oxşar formada ortaq türk coğrafiyası və ədəbiyyatı dərsliyiləri də hal-hazırda hazırlanır. Eyni zamanda universitetlər arası əməkdaşlığının daha da genişləndirilməsi müzakirə mövzusudur. Azərbaycan Dövlət İqtisad Universiteti Türk Universitetləri Birliyinin yəni üzvü seçilib. Biz gələcəkdə təbii ki bu sayını artırmasını istəyərik. Eyni zamanda həm müəllim professor heyəti, həm də tələbələr arasında mübadilələr müzakirə olunur və inanıram ki bu mübadilələrin sayı artacaq. Həmçinin təbii ki Azərbaycanın qazandığı ötən il artıq bir ilini qeyd edəcəyimiz zəfərin fonunda özünüzdə gördüyünüz görüş zamanı çox böyük maraq var bu və bu bütün türk dünyasının tarixi bir qələbəsi kimi qeyd edilir. Eyni zamanda bu anlamda biz çox istərdik ki məktəblilərin məhz Azərbaycanın işğaldan azad edilmiş torpaqlarda səfərləri olsun. Həmin səfərlərdə təbii ki həm təhsil sahəsində, həm digər sahələrdə müəyyən mübadilə proqramları həyata keçirilsin. Bu məsələlərlə də bağlı fikir mübadiləsi aparılacaq və təbii ki ayrı-ayrı türk dilli dövlətlərin təhsil nazirliyi ilə görüşlərimiz oldu və bir qismi ilə də hələ planlaşdırılır bu gün ərzində.